xəstəliyi müayinə etmək üçün otaqlar icad olunub. Forward Health kampaniyası həkimsiz müayinə kabineti icad edib. Daha dəqiq desək, bu texnologiya CarePod kabini adlanır. Həkim otağına bənzəsə də, bu otaqlar xəstəxanalarda deyil, ofislərdə və ticarət mərkəzlərində yerləşəcək. Xəstələrə mütəxəssis həkimlər əvəzinə robot diaqnoz qoyacaq. İstifadə üçün bir şəxs mobil tətbiqi yükləmək üçün $99 abunə haqqı ödəyəcək. Bundan sonra xəstə bir ay kabinədən istifadə etmək hüququ qazanacaq. Siz həmçinin kabinetdə testlər edə və hər növ müayinələrdən keçə biləcəksiniz. Məsələn, ürəyin monitoringi, qalxana bənzər vəznin müayinəsi, HIV skriningi, şəkərli diabet və digər xəstəlikləri bu otaqda aşkar etmək olacaq. Testlərdən sonra həkimə göndərilən ekranda ilkin diaqnoz göstəriləcək, onunla müalicə variantları müzakirə ediləcək. İlk stentlərin 2024-cü ilin yayından etibarən Amerika Birləşmiş Ştatlarının böyük şəhərdə istifadə verilməyi gözlənilir.